Əzizli ədilərimiz, dəyərli dostlarımız, hal-hazırda biz Ağcabədi rayonunun Pərəvullar kəndindik. Şəhid Cəfərov vilayət Səlim oğlunun bugünləri 10 avqust 2023-cü il 2-ci il dönümüdür. Allah ruhun şad eləsin. Allah rəhmət eləsin qonşular, dostlar, qohumlar, şəhid atası, şəhid qardaşı. Bu günləri iştirak edirlər burada. Allah ruhun şad eləsin. Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Şad eləsin. Allah ruhunu şad eləsin.